Niyə ağlayırsan? Mamanı istəyirsən? Bir dənə üzvə baxım səni. Ağlama qızım, ağlama. Ağlayan kim, əsniyən kim? Oktyabrın 1-dən həftənin 4 günü 2 saat olmaqla məktəbə qədər hazırlıq qruplarına start verilir. Bəs maraqlıdır bu müddət ərzində balacalara nələr tədris olunur? Hazırlıq qruplarında məntiqi riyazi təfəkkürün inkişafı, bədii yaradıcılıq, musiqi, idman dəqiqələri kimi fənlər tədris olunur. Dərslərin sayı hər gün 3 olmaqla 30 dəqiqə müddətində aparılır. Qruplarda minimum 15 uşaq olmalıdır. Uşaqlara çox yük düşməsin deyə çox körpədirlər. Yəni, necə deyərlər, üzdən gedirik. Mən onlara oxuyuram nağılı və suallar verirəm. Onlardan cavab almağa çalışıram. Biz onlara səsləri, hərfləri öyrətməyə başlayırıq. Onların söz ehtiyatlarını artırmağa çalışırıq. Mən burada hərfləri öyrənirəm, dərsləri öyrənirəm. Şəkil yeririk. Musiqi dərsi keçirik. Bura mənim xoşuma gəlir. Hazırlıq qruplarında dərslər Azərbaycan bölməsində saat 12-də, Rus bölməsində isə saat 9-da başlayır. Dərslərin tez qavranılması və yadda qalması məqsədi ilə xüsusi əyləncəli metodlardan istifadə olunur. Uşaqlarda həvəs və maraq yaratmaq məqsədi ilə dərslər əsasən belə şəkillər və belə plastilinlər vasitəsilə həyata keçirilir. Qızım, bu hansı hərfdir? A hərfi. Və bir yerdə yenə A düzəldir. Onu da vurğulayaq ki, məktəbə qədər hazırlıq qrupları bütün tədris ili boyunca davam edəcək. Qruplar 5 yaşında uşaqlar üçün nəzərdə tutulub. Aydan Əliyeva, Emin Tağıyev, Çinarə Vaqif, Telesəhər.